Əziz 10-cu sinif şagirdləri, hər birinizi növbəti Azərbaycan dil dərsində xoş gördük. Buna qədər bizim iki dərsimiz təkrar olmuşdu. Biz 9-cu sinifdə keçirilənlərin təkrarına qısa nəzər salmışdıq. İndi isə dərsliyimiz üzrə dərsə başlayırıq. Birinci dərsimiz dil mövzusudur. Amma öncə gəlin, diqqət edək, biz 10-cu sinif Azərbaycan dili dərsində nə öyrənəcəyik? Biz 10-cu sinif Azərbaycan dili dərsliyində yeni mətnlərlə tanış olacaq. Öyrənəcəyimiz yeni qrammatik qaydalar əsasında mətnlər tərtib edəcəyik. Həmçinin müstəqil bacarıq olaraq qəzet tərtib etməyi öyrənəcəyik. Birinci mövzumuz dil və cəmiyyət adlanacaq. Siz dilin necə yarandığını, necə formalaşdığını öyrənəcəksiniz və dil-cəmiyyət əlaqəsinə diqqət yetirəcəksiniz. İkinci, təbiət və biz adlanan mövzularla tanış olacaqsınız. Burada siz insanın təbiətlə münasibətlərinə həsr olunmuş mövzularla tanış olacaqsınız və təbiətin insan qayğısına necə böyük ehtiyacı olduğunu oxuduğunuz mətnlərdən hiss edib öyrənəcəksiniz. Növbəti mövzumuz ailə və cəmiyyət adlanacaq. Siz ailənin cəmiyyətin kiçik bir modeli olduğunu öyrənəcəksiniz və ailənin cəmiyyətin oxşar xüsusiyyətlərinə diqqət yetirəcəksiniz. Növbəti mövzumuz isə milli irsimiz adlanacaq. Bu bölmədə olan mövzuların əsasında siz milli irsimizi öyrənəcək, milli irsimizin qorunması üçün nə etmək lazım olduğunu biləcəksiniz. Öyrənəcəyimiz nəzəri bilgilərə də diqqət yetirmənizi istəyirəm. Dil və onun yaranma prosesi, yazı və onun növlərini biləcəksiniz, ədəbi dilimizin normalarını, dilimizin üslublarını öyrənəcəksiniz. Əziz 10-cu sinif şagirdləri, bu il sizin öyrənəcəyiniz yeni bir bacarıq var. Bu bacarıq, mən düşünürəm ki, sizə mütləq lazım olacaq. Bu nədir? Müstəqil şəkildə qəzet hazırlamaq. Siz qəzet hazırlayacaqsınız və dərs ilinin sonunda hazırladığınız qəzetin maketi sizin dərs tapşırıqlarını yerinə yetirərkən tərtib etdiyiniz məqalələrlə dolacaqdır. Əziz 10-cu sinif şagirdləri, bizim ilk mövzumuz dildir. Mən mətnin ümumi məzmunu haqqında sizə danışmaq istəmirəm, lakin bəzi qeydləri diqqətinizə təqdim etmək istəyirəm. Əgər mətnləri oxusanız, biləcəksiniz. Xalqın ölməzliyinin birinci şərti nədir? Dilimiz niyə ana dil adlandırılır? Dil hansı prosesdə formalaşır? Süni və təbii dillər nədir və onların fərqi nədən ibarətdir? Dilimiz məhv olarsa, nə baş verə bilər? İndi isə oxuduğunuz mətnlər əsasında bəzi tapşırıqların həllinə diqqət yetirək. Öncə xüsusi bir qeydi diqqətinizə çatdırmaq istərdim. Dərslikdə verilmiş 2-ci tapşırıqdan 10-cu tapşırığa qədər olan tapşırıqların hamısı mövzunun məzmunu ilə bağlıdır. Siz əgər məzmunu mükəmməl şəkildə öyrənmiş olsanız, onda bu tapşırıqları çox asan şəkildə özünüz də yerinə yetirə biləcəksiniz. Diqqət edək, tapşırıq nömrə 13-ə. Qeyd olunur ki, 4-cü və 7-ci mətnlərdə tünd şriftlə verilmiş cümlələrdə hansı sözlər sinonimdir? Həmin sözlərin antonimini tapın. Biz 4-cü və 7-ci abzasda verilmiş mətnlərdə xüsusi işarələnmiş cümlələri seçmişik. Birinci cümlə belədir. Xilafəti parçalayan Babəkimin qəzəbidə. 7-ci abzasda verilmiş cümlə isə belədir. Yatağına sığmayan çayların hiddətindən. Burada fikir verilsinizsə, mən qəzəb sözünü və hiddət sözünü xüsusi fərqləndirmişəm. Siz Azərbaycan dilinin izahlı lüğətinə diqqət yetirsəniz, orada qəzəb sözü ilə hiddət sözünün yaxın mənalı sözlər olduğunu görəcəksiniz. Və Azərbaycan dilinin antonimlər lüğətinə baxdıqda, qəzəb sözü ilə hiddət sözünün eyni bir antoniminin də olduğunu görəcəksiniz. Bu, sakitlik sözüdür. Burada isə mətnin məzmununa uyğun olaraq, biz qəzəbi sözünün yerinə sakitliyi, hiddətindən sözünün yerinə isə sakitliyindən sözünü əlavə edə bilərik. Diqqət edək, xilafəti parçalayan Babəkimin sakitliyi də yatağına sığmayan çayların sakitliyindən. Əziz şagirdlər, indi isə növbəti tapşırıqa diqqət yetirək. Tapşırıq nömrə 21-də qeyd olunur ki, kim qorumur öz dilini, içsin mənim gözümdən qoy ilim-ilim. Tabeli mürəkkəb cümlənin növünü və bağlama vasitəsini müəyyən edin. Söz sırasını gözləməklə cümləni yazın, sadə cümləyə çevirin. Birinci baxaq, tabeli mürəkkəb cümlə hansı növüdür? Kim qorumur öz dilini, içsin mənim gözümdən qoy ilim-ilim. Görürsünüz burada, içsin mənim gözümdən qoy ilim-ilim baş cümlədir.
gözümdən kim içsin ilim-ilim, kim öz dilini qorumursa həmin şəxs. Demək, baş cümlədə buraxılmış mübtəda, budaq cümlədə verilmişdir. Tabeli mürəkkəb cümlə hansı bağlama vasitəsilə bağlanıb? Burada fikir verirsinizsə, heç bir bağlayıcıdan istifadə olunmayıb. Demək ki, burada biz intonasiya vasitəsilə tabeli mürəkkəb cümlənin yarandığını görürük. Söz sırasını gözləməklə cümləni yazın. Diqqət etdinizsə, bu baş və budaq cümlə bir-birinə heç bir bağlayıcı vasitə olmadan yalnız intonasiyanın kömək ilə bağlanmışdır. İndi isə tabeli mürəkkəb cümləni söz sırasını gözləməklə yazaq və burada durğu işarələrindən istifadə edək. Kim öz dilini qorumur, vergül, qoy mənim gözümdən ilim-ilim içsin. İndi isə növbəti tapşırığı icra edək. Cümləni sadə cümlə şəklində yazaq. Öz dilini qorumayan mənim gözümdən ilim-ilim içsin. Nə içsin? İlim-ilim içsin. Kim? Öz dilini qorumayan. Görürsünüz, burada da biz tabeli mürəkkəb cümlənin sadə bir cümləyə çevrildiyini izlədik. İndi isə keçdiyimiz mətnlərə uyğun olaraq F tapşırığına diqqət yetirək. Birinci F tapşırığımız belə olacaq. İnternetdə ölkəmizdə çıxan qəzetlərin adını araşdırın. Hazırlayacağınız qəzetinizə ölkəmizdə olmayan qəzet adı tapın. İkinci isə belədir. Səhifə 12-də verilmiş mətni düzgün şəkildə qəzetinizə məqalə kimi hazırlayın. Üçüncü tapşırığımız isə budur. 23 nömrəli tapşırığa əsasən qəzetiniz üçün mətn tərtib edin, maketdə yerləşdirin. Növbəti dərsdə görüşənə qədər. Hələlik. Salam, fizika dərsində xoş gördük. Bizim bugünkü dərsimizin mövzusu yol və yer dəyişmədir. Əziz şagirdlər, siz əvvəlki dərsimizdə mexaniki hərəkət və onun təsviri mövzusunu öyrəndiniz. Qeyd etdik ki, cismin fəzada zaman keçdikcə digər cisimlərə nəzərən vəziyyətini dəyişməsinə mexaniki hərəkət deyilir. Bugün mexaniki hərəkətin fəza xarakteristikaları olan trayektoriya, yol və yer dəyişməni öyrənəcəksiniz. Əvvəlcə trayektoriyadan başlayaq. Trayektoriya nədir? Trayektoriya cismin verilmiş hesablama sisteminə nəzərən hərəkəti zamanı cızdığı xəttdir. Yəni, trayektoriya cismin hansı xətt boyunca hərəkət etdiyini göstərir. Trayektoriyanın formasına görə hərəkətlər iki cür olur. Düz xəttli və əyri xəttli hərəkətlər. Adından məlumdur ki, trayektoriyası düz xəttli olan hərəkətlər düz xəttli hərəkətlər, əyri xəttli olan hərəkətlər isə əyri xəttli hərəkətlərdir. Trayektoriyanın uzunluğuna gedilən yol deyilir. Mən ixtiyari bir trayektoriya çəkirəm. Məsələn, qələmin ucunun lövhədə hərəkət trayektoriyası, görürsünüz bu şəkildədir. Bunun adı trayektoriyadır. Cismin, yəni qələmin ucunun hərəkəti zamanı cızdığı xətt. Trayektoriyadır. Bu trayektoriyanın uzunluğuna gedilən yol deyilir. Bu xəttin uzunluğu nə qədərdirsə, deməli cisim o qədər yol getmişdir. Yol S və ya L hərfləri ilə işarə olunur. Beynəlxalq sistemdə vahidi metrdir. Yol müsbət skalyar kəmiyyətdir. Biz dərsin sonunda skalyar və vektoral kəmiyyətlər nədir? O haqda danışacağıq. Cismin başlanğıc vəziyyətini onun son vəziyyəti ilə birləşdirən istiqamətlənmiş düz xətt parçasına yerləşmə deyilir. Cismin başlanğıc vəziyyəti buradır və ya trayektoriyanın başlanğıc nöqtəsi. Son vəziyyəti buradır. Cismin başlanğıc vəziyyətini onun son vəziyyəti ilə birləşdirən vektora və ya istiqamətlənmiş düz xətt parçası deyə bilərik. Buna yer dəyişmə deyilir. Deməli, bu vektorun adı yer dəyişmədir. Yer dəyişmə. Yer dəyişmə S üzərində vektor işarəsi qoyuruq, ox işarəsi. Bu cür işarə olunur. Yer dəyişmənin də beynəlxalq sistemdə vahidi metrdir. Yol və yer dəyişmə hər ikisi eyni vahidlə ifadə olunsa da, müxtəlif fiziki kəmiyyətlərdir. Yol heç vaxt mexaniki hərəkət zamanı yer dəyişmənin modulundan kiçik ola bilməz. Mexaniki hərəkət zamanı yol və yer dəyişmənin modul arasında iki münasibət mövcud ola bilər. Ya gedilən yol yer dəyişmənin moduluna bərabər olar, ya da gedilən yol yer dəyişmənin modulundan böyük olar. Nə zaman
cismin getdiyi yol onun yer dəyişməsinin moduluna bərabərdir. Gəlin bunu araşdıraq. Bir istiqamətdə baş verən düz xətli hərəkətdə cismin getdiyi yol onun yer dəyişməsinin moduluna bərabərdir. Məsələn, deyək ki, cisim A nöqtəsindən hərəkət edərək B nöqtəsinə gəlir, bir istiqamətdə düz xətli hərəkət edir. Bu zaman cismin getdiyi yol da AB parçasının uzunluğudur, onun yer dəyişməsinin modulu da AB parçasının uzunluğudur. Deməli, bu halda gedilən yol yer dəyişmənin moduluna bərabərdir. Yolu el hərfi ilə işarə elədik. Yer dəyişmənin modulu deyəndə nə nəzərdə tutulur? Yəni, yer dəyişmə vektorial kəmiyyətdir. Vektorial kəmiyyətin ədədi qiymətinə, vektorun ədədi qiymətinə onun modulu deyilir. Amma digər bütün hallarda, yəni cisim düz xətt boyunca hərəkət edib istiqamətini dəyişərsə və bütün əyri xətli hərəkətlərdə yol həmişə yer dəyişmənin modulundan böyük olacaqdır. Məsələn, cisim deyək ki, A nöqtəsindən B nöqtəsinə düz xətt boyunca hərəkət edib və sonra B həmin düz xətt boyunca B nöqtəsindən bir C nöqtəsinə qayıdıb. Baxın, A-dan B-yə hərəkət zamanı cismin getdiyi yol L bərabərdir AB parçasının uzunluğudur. Geri qayıdarkən cisim BC parçasının uzunluğuna bərabər yol gedib bu istiqamətdə. Deməli, ümumi yol AB üzərində gələk BC-dir. Amma yer dəyişmənin modulu nəyə bərabərdir? Trayektoriyanın başlanğıc nöqtəsi buradır, son nöqtəsi buradır. Yer dəyişmə onda AC vektoru olur və yer dəyişmənin modulu da AC parçasının uzunluğudur. Deməli, göründüyü kimi AB üzərində gələk BC təbii ki AC-dən böyükdür. Bu baxımdan L böyükdür S-dən. Deməli, cisim düz xətt boyunca hərəkət edib istiqamətini dəyişərsə, bu zaman yol yer dəyişmənin modulundan böyük olar. Bir daha təkrar edirəm ki, yalnız bir istiqamətdə baş verən hərəkətlərdə gedilən yol yer dəyişmənin moduluna bərabər olur. Bütün əyri xətli hərəkətlərdə də yol yer dəyişmənin modulundan böyükdür. Çünki əyri xətli hərəkət zamanı trayektoriyanın istənilən nöqtəsindən digər nöqtəsinə keçən zaman cisim hərəkət istiqamətini dəyişir. Mexaniki hərəkət zamanı gedilən yol təbii ki sıfır ola bilməz, amma yer dəyişmə müəyyən hallarda sıfır ola bilər. Nə zaman yer dəyişmə sıfır olur? Trayektoriyanın başlanğıc və son nöqtələri üst-üstə düşərsə, bu zaman yer dəyişmə sıfır olur. Məsələn, cisim A nöqtəsindən B nöqtəsinə hərəkət etdi və sonradan yenə A nöqtəsinə qayıtdı. Trayektoriyanın başlanğıc nöqtəsi dadır, hərəkətin sonunda son nöqtəsi dadır. Deməli, trayektoriyanın başlanğıc və son nöqtələri üst-üstə düşdüyü üçün bu halda yer dəyişmə sıfıra bərabər olur. Cisim bir nöqtədən digər nöqtəyə müxtəlif trayektoriyalarla gedə bilər. Yəni, məsələn, A nöqtəsindən B nöqtəsinə müxtəlif trayektoriyalarla gedə bilər və daha fərqli trayektoriya üzrə də gedə bilər. Amma bunların hamısında yollar fərqlidir. Amma hamısında yer dəyişmələr eynidir. Baxın, trayektoriyanın digər lövhədə yenidən çəkirəm. A nöqtəsindən B nöqtəsinə müxtəlif trayektoriyalarla hərəkət edən cismin getdiyi yollar fərqli olsa da yer dəyişmələri eynidir. Hamısında yer dəyişmə A-dan B-yə yönəlmiş vektordur. Dərsin əvvəlində biz skalyar və vektorial kəmiyyətlər anlayışının adını çəkdik. Deməli, skalyar və vektorial kəmiyyətlər nədir? Yalnız ədədi qiyməti ilə xarakterizə olunan kəmiyyətlərə skalyar kəmiyyətlər deyilir. Məsələn, gedilən yol, zaman, enerji, iş, güc, temperatur və s. Həm ədədi qiyməti, həm də istiqaməti olan kəmiyyətlərə vektorial kəmiyyətlər deyilir. Məsələn, yer dəyişmə, sürət, təcil, qüvvə və s. Bunlar vektorial kəmiyyətlərə misaldır. Skalyar kəmiyyətlər üzərində əməllər cəbri qaydada, yəni adi ədədlər üzərində əməllər kimi aparılır. Vektorial kəmiyyətlər üzərində əməllər isə həndəsi qaydada aparılır. İndi biz vektorların toplanması və çıxılması haqqında qısa izahat verək, vektorial kəmiyyətləri necə toplamaq və necə çıxmaq lazımdır. Bunun üçün iki üsul mövcuddur. Baxın, mən ixtiyari istiqamətə yönəlmiş iki vektor çəkirəm. Deyək ki, bu A vektor olsun, bu B vektor olsun. Vektorial kəmiyyətləri toplamaq üçün mövcud olan üsullardan biri üçbucaq qaydası adlanır. Üçbucaq qaydasına görə
iki vektoru toplamaq üçün onları elə yerləşdirmək lazımdır ki, bir vektorun sonu digər vektorun başlanğıcı ilə üst-üstə düşsün. Bəs bunu necə etmək lazımdır? Deməli, vektorlardan birini tərpənməz saxlayırıq. Digər vektoru, məsələn, A-nı tərpənməz saxlayıb, digər vektoru, B vektorunu özünə paralel olmaqla A vektorunun sonuna köçürürük. Yəni, A vektorunu tərpənməz saxlayıb, B-ni bura köçürsək, paralel köçürmə yolu ilə A-nın sonuna köçürsək, onda birinci vektorun başlanğıcı ilə ikinci vektorun sonunu birləşdirən vektor bu vektorların cəmi olur. Yəni, bu üçüncü çəkdiyim vektor A üzərinə gələk B vektoru olacaqdır. Bu, üçbucaq qaydasıdır. Bir daha təkrar edirəm. Bir vektoru tərpənməz saxlayırıq. Digər vektoru özünə elə paralel köçürdürük ki, birinci vektorun sonu ikinci vektorun başlanğıcı ilə üst-üstə düşsün. Bu zaman birinci vektorun başlanğıcını ikinci vektorun sonu ilə birləşdirən vektor həmin vektorların cəmi olur. İkinci qaydamız paralelogram qaydası adlanır. Paralelogram qaydasına görə vektorları toplamaq üçün onları elə yerləşdirmək lazımdır ki, başlanğıc nöqtələri üst-üstə düşsün. Yenə də deyək ki, bu A vektorudur, bu B vektorudur. Bunların birini tərpənməz saxlayırıq, digərini, məsələn A vektorunu saxlayırıq, B vektorunu A vektorunun başlanğıcına köçürürük. Bunlar üzərində qurulmuş paralelogramı vektorların başlanğıc nöqtəsindən çıxan istiqamətlənmiş diaqonalı həmin vektorların cəminə bərabər olacaqdır. Bu A üzərinə gələk B vektoru olacaqdır. Bu da vektorların toplanmasının paralelogram qaydası. Bir daha təkrar edək. Vektorların başlanğıcları eyni nöqtəyə gətirilir. Onlar üzərində paralelogram qurulur. Paralelogramın vektorların başlanğıcından çıxan istiqamətlənmiş diaqonalı həmin vektorların cəminə bərabər vektoru verir. Bəs iki vektorun fərqini necə tapmaq lazımdır? Vektorların fərqini tapmaq üçün onları elə yerləşdirmək lazımdır ki, başlanğıc nöqtələri üst-üstə düşsün. Məsələn, deyək ki, bizə iki vektor verilib, A vektoru və B vektoru. Elə yerləşdiririk ki, başlanğıc nöqtələri üst-üstə düşsün. Bu zaman çıxılan vektorun sonundan, azalan vektorun sonuna doğru yönələn vektor bu vektorların fərqi olur. Məsələn, biz A çıxılsın B vektorunu tapmaq istəyiriksə, həmin vektor bu vektordur. Bu A çıxılsın B vektorudur. Əgər B çıxılsın A vektorunu tapacaqdırsa, onda həmin vektor A-nın sonundan B-nin sonuna doğru yönələcəkdir. Yəni, fərq vektor, bu iki vektorun fərqi, çıxılan vektorun sonundan azalan vektorun sonuna doğru yönəlir. Əziz şahidlər, biz vektorların toplanması və çıxılması haqqında qısa izahat verdik. Bizə lazım olan digər məsələlərdən biri isə vektorun müəyyən ox üzrə proyeksiyasının tapılmasıdır. Bunu necə etmək lazımdır? Siz həndəsədən yəqin ki, bunları bilirsiniz. Hər halda xatırlamaqda məncə fayda var. Deməli, deyək ki, bizə bir x oxu verilib və bir A vektoru verilib. Biz A vektorunun x ox üzrə proyeksiyasını necə tapacağıq? Deməli, A vektorunun x ox üzrə proyeksiyasını tapmaq üçün vektorun başlanğıc nöqtəsindən və son nöqtəsindən x oxuna perpendikulyarlar çəkirik. Bu nöqtə, baxın, bu nöqtə vektorun başlanğıcının x ox üzrə proyeksiyasıdır. Gəlin buna A nöqtəsi deyək. Bunun proyeksiyasını isə A iştirliklə işarə edək. Bu nöqtəni, vektorun son nöqtəsini B ilə işarə edək. Bunun proyeksiyası da B iştirlik olur. Onda A iştirlik, B iştirlik parçası AB vektorunun x ox üzrə proyeksiyasına bərabərdir. Burada təbii ki, vektorun proyeksiyası müsbət qiymət ala bilər, mənfi qiymət ala bilər. Əgər vektorun başlanğıcının proyeksiyasından sonunun proyeksiyasına doğru getdikdə həmin istiqamət x oxu istiqamətində yönələrsə, onda proyeksiya müsbətdir. Əksinə, vektorun başlanğıcının proyeksiyasından sonuna doğru getdikdə bu istiqamət x oxunun əksinə olarsa, onda vektorun x oxu üzrə proyeksiyası mənfi olacaqdır. Əgər vektor oxa perpendikulyardırsa, onda vektorun həmin ox üzrə proyeksiyası sıfıra bərabərdir. Məsələn, deyək ki, bu A vektorudur. A vektorunun proyeksiyası bu cür işarə olunur. A vektorunun indeksdə x yazırıq. Yəni, A vektorunun x ox üzrə proyeksiyası. Bu halda sıfıra bərabər olacaqdır. Əgər vektor oxa paraleldirsə,
Məsələn, deyək ki, A vektoru X oxuna paraleldir. Bu zaman vektorun X oxu üzrə proyeksiyası həmin vektorun moduluna bərabər olacaq. Vektor X oxunun əksinə yönəlsə isə qabağa bir mənfi yazmalıyıq. Çünki X oxunun əksinə yönəldikdə proyeksiyası mənfi olur. Biz indi bir koordinat sistemi çəkək. Deyək ki, maddi nöqtə A nöqtəsindən B nöqtəsinə müəyyən bir trayektoriya üzrə hərəkət etmişdir. Bu çəkdiyim maddi nöqtənin trayektoriyasıdır. Onda bunun yer dəyişməsi A, B vektoru olacaqdır. Qeyd etdiyimiz kimi, trayektoriyanın başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Biz vektorun, yer dəyişmə vektorunun, yəni S vektoru kimi işarə edirəm, yer dəyişmə vektorunun X və Y oxları üzrə proyeksiyalarını tapaq. Bunun üçün, deməli, qeyd etdiyimiz kimi, başlanğıc və son nöqtələrdən X oxuna və Y oxuna perpendikulyarlar çəkirik. Bu perpendikulyarlar arasında qalan hissə, bu hissə yer dəyişmə vektorunun X oxu üzrə proyeksiyasıdır. Bu hissə isə yer dəyişmə vektorunun Y oxu üzrə proyeksiyasıdır. Bura diqqət edin, əziz şahidlər, burada əgər biz düz bucaqlı üç bucaq qursaq, deməli, bura əgər SX-dirsə, onda burada SX olacaq. Bura SY-dirsə, burada düz bucaqlı üç bucağın digər katetidir bu, SY olacaqdır. Onda biz Fiagor teoreminə görə yaza bilərik ki, S vektorunun, yəni yerləşmə vektorunun modulu bərabərdir kök altında SX kvadratı üzərinə gələk, S, Y kvadratı. Baxın, yer dəyişmə vektorunun modulu bərabərdir onun oxlar üzrə proyeksiyalarının kvadratları cəminin kvadrat kökünə. Fiagor teoreminə aldıq. Düz bucaqlı üç bucağın, bilirsiniz ki, katetlərinin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Əziz şagirdlər, deməli, biz bugünkü dərsimizdə trayektoriya, yol və yer dəyişmə mövzusunu öyrəndik. Siz dərsliyinizdə həmin mövzunun sonunda olan tapşırıqları mütləq yerinə yetirin. Sağ olun, növbəti dərsdə görüşənədək. Salam, dəyərli şagirdlər. Bugünkü dərsimizin mövzusu funksiyaların xassələri və onların qiymətlər oblastı və bir də bəzi funksiyaların qiymətlər oblastı necə tapılır, onun haqqında sizə məlumat verəcəm. Ötən dərsimizdə biz bəzi funksiyaların təyin oblastı necə tapılır göstərmişdik. Burada da indi bəzi funksiyaların qiymətlər oblastı necə tapılır göstərək. Məsələn, tutaq ki, yazmışam, Y bərabərdir X kvadratı minus 6X üstə gəlinsin 17-yə. Funksiyasının deyir, qiymətlər oblastını tapın. Baxaq, Y bərabərdir, bu funksiyanı biz tam kvadrat ayırsaq, yəni X minus 3-ün kvadratı şəkilində yazsaq, yerdə nə qalır? Bunu açsaq, x kvadrat minus 6x üstə gəl 9 edir və bizdə 17 olduğuna görə üstə gəl burada nə yazmalıyıq? 8. Deməli, bu ifadədən göründüyü kimi, x minus 3-ün kvadratı həmişə 0-dan böyük bərabər olduğundan, x-in yerinə nə yazmağımızdan asılı olmayaraq, bu ifadə həmişə 8-dən böyük bərabər olacaq. Yəni, bu funksiyanın ən kiçik qiyməti nə olacaq? 8. Ən böyük qiyməti isə təbii ki, yoxdur. Və funksiyanın qiymətlər oblastını biz y-y ilə işarə etmişdik. Y-y bərabərdir nə yaza bilərik? 8-dən müsbət sonsuzluğa. Yəni, bu funksiyanın ən kiçik qiyməti 8-dir, ən böyük qiyməti isə yoxdur. Növbəti bir misalda bu dediyimizi göstərək. Y bərabərdir 1 bölünsün x kvadratı minus 2x üstə gəlinsin 6-ya. Funksiyasının deyir, qiymətlər çoxluğunu tapın. Yenə bundan əvvəlki misalda olduğu kimi, məxrəcdən tam kvadrat ayıraq. Bu bərabərdir. 1 bölünsün x minus 1-in kvadratı üstə gəlinsin 5-ə. Bu kəsrin məxrəcindəki ifadədən görünür ki, x-in yerinə neçə yazmağımızdan asılı olmayaraq, bu kəsrin məxrəci həmişə 5-dən böyük qiymətlər alır. Təbii ki, bu ifadə məxrəcdə olduğuna görə bu funksiyanın ən böyük qiyməti nə olur? 5-də 1. Bu funksiya 5-də 1-dən böyük qiymət ala bilməz. Bəs ən kiçik qiyməti nə olur? Əgər diqqət etsək, x böyüdükcə bu kəsir
məxrəci kifayət qədər böyüyür və kəsir sıfıra yaxınlaşır. Amma sıfıra yaxınlaşsa da sıfırı neynəmir, almır. Çünki biz bu ifadəni sıfıra bərabər etsək, müəyyən bir x tapa bilməyəcəyik. Bu ifadənin deməli, ən kiçik qiyməti sıfırdır, amma sıfırı almır. Ona görə bu funksiyanın qiymətlər çoxluğu olur 0, 5-də 1, yarım intervalı. Başqa bir misal göstərək. Y bərabərdir. X kvadratı üstə gəlinsin, 9 bölünsün X kvadratı. Funksiyasının deyir, qiymətlər çoxluğunu tapın. Burada belə bir şey edə bilərik. Biz aşağı siniflərdə köməkçi düstur keçmişdik. A kvadrat plus B kvadrat bərabər idi. A plus B'nin kvadratı minus 2AB. Yəni, müxtəsər vurma düsturundan alınan nəticə idi. Bu düsturu bu misala tətbiq etsək, daha doğrusu, A kvadrat plus B kvadrat bərabərdir. A minus B kvadrat üstə gəl 2AB. Əslində, hər ikisindən istifadə edə bilərik, amma birinci düsturdan istifadə etsək, səhv nəticə ala bilərik. İndi onu göstərəcəm. Bu bərabərdir. X minus 3 böl X-in kvadratı üstə gəlinsin 6-ya. Deməli, bu ifadədən göründüyü kimi, bu funksiyanın ən kiçik qiyməti nədir? 6-dır. Çünki həmişə kvadratdır, sıfırdan böyükdür. 6 olur bunun ən kiçik qiyməti. 6-nı almaq üçün də biz mötərizənin için sıfıra bərabər etməliyik. X minus 3 böl X bərabər sıfır tənliyin həll etməliyik. Əgər biz birinci düsturdan istifadə etsəydik, onda mən içəridə plus yazmalıydım. Çöldə minus yazmalıydım. Onda qiymətlər çoxluğu mənfi 6-dan müsbət sonsuzluğa yazmalıydım. Amma bu ifadə mənfi 6-nı heç ala bilməz. Yəni, funksiyanın ifadəsindən görünür ki, bu da kvadratdır, bu da kvadratdır. İki dənə kvadratın cəmi heç vaxt mənfi ədəd verə bilməz. Yəni, bu ifadənin müəyyən bir ən kiçik qiyməti var, hansısa bir müsbət ədəddir. Yəni, mənfi ədəd ola bilməz. Ona görə bu tipdə suallarda biz birinci düsturdan yox, ikinci düsturdan istifadə etmək əlverişlidir. Y bərabərdir. Kök altda x kvadratı minus 4x üstə gəl 20. Funksiyasının deyir, qiymətlər çoxluğunu tapın. Yenə bundan əvvəlki lap birinci misalda neynəmişdik? Bu tipdə suallarda tam kvadrat ayırmağa çalışaq. Y bərabərdir. Kök altda x minus 2-nin kvadratı üstə gəlinsin. Yerdə nə qaldı? 16. Əgər kök olmasaydı, bu funksiyanın qiymətlər çoxluğun 16-dan müsbət sonsuzluğa yazardıq. Təbii ki, kök var deyə bu funksiyanın qiymətlər çoxluğu olacaq kök altda 16-dan müsbət sonsuzluğa, yəni 4-dən müsbət sonsuzluğa. Qiymətlər oblastına dair bu qədər nümunə kifayətdir. İndi funksiyaların bəzi xassələrini qeyd edək. Məsələn, funksiyanın sıfırları nə deməkdir? Funksiyanın sıfırı dedikdə, funksiyanı biz fx ilə işarə etsək, yəni fx bərabər sıfır tənliyinin köklərinə funksiyanın sıfırları deyilir. Ola bilər ki, bu tənliyin kökü olmaz. Yəni o zaman deyəcək ki, bu funksiyanın sıfırı yoxdur. Məsələn, tutaq ki, yazıb fx bərabərdir x kubu minus 9x funksiyasının sıfırlarını tapın. Biz sadəcə x kubu minus 9x bərabər sıfır tənliyin həll etməliyik. Buradan da x-i mötərizə xaricinə çıxarsaq, x minus 3 vur, x plus 3 bərabərdir 0. Buradan da x1 bərabər 0, x2 bərabərdir 3, x3 də bərabərdir mənfi 3-ə. Yəni bu funksiyanın 3 dənə nəyi var? 0-ı var. Yəni 0, 3, mənfi 3 nöqtələrində bu funksiyanın qiyməti 0-a çevrilir. Ola bilər ki, funksiyanın sıfırları olmaz, ola bilər sonsuz sayda olar, yəni belə funksiyalar da var. Funksiyanın artması, azalması nə deməkdir? Onun haqqında, onun tərifini deyək. Tutaq ki, fx funksiyasının təyin oblastı hər hansı bir x çoxluğudur. X çoxluğundan ixtiyarı 2 dənə element götürək. X1, x2 daxildir olsun x çoxluğuna. Və x1 də kiçik olsun x2-dən. Deməli, tərif belədir. X çoxluğundan götürülmüş, istənilən x1 kiçikdir, x2 şərtin ödəyən nöqtələr üçün x1 kiçikdir x2-dən alınarsa ki, fx1 kiçikdir fx2-dən. Onda deyəcəyik ki, fx funksiyası həmən bu x çoxluğunda nədir? Artan funksiyadır. Yox, əgər tərsinə x1 kiçikdir x2-dən
alınarsa ki, fx1 böyükdür fx2, onda deyəcək ki, bu funksiya nədir? Azalan funksiyadır. Artan funksiyanı simvolik olaraq üzü yuxarı oxunan fx yanında üzü yuxarı ox qoyacaq, yəni artan olduğunu göstərir. Azalan funksiyanı isə simvolik olaraq üz aşağı ox belə qoyacaq, yəni azalan olduğunu göstərir. Bir neçə məsələn nümunə göstərək funksiyaların harda artır, harda azalır və yaxud da elə funksiyalar ola bilər ki, yalnız artandı, elə funksiyalar ola bilər ki, yalnız azalandı. Bu dediklərimizi bir neçə nümunədə göstərək. Fx bərabər x kvadrat funksiyasına baxaq. Funksiyanın qrafikini çəkək. Bildiyimiz kimi bu funksiyanın qrafiki koordinat başlanğıcından keçən ən sadə paraboladır. İndi baxaq burada. Əgər diqqət etsək, x-in sıfıra qədər qiymətlərində sıfıra yaxınlaşdıqca funksiyanın, yəni mənfi sonsuzluqdan sıfıra qədər gəlincə təbii ki, x-in qiymətləri nə edir? Böyüyür. X-in qiymətlərinin böyüməyi ilə isə y-in qiymətləri nə edir? Aşağı düşür. Deməli, bu funksiya mənfi sonsuzluqdan sıfır, mənfi sonsuzluq sıfır intervalında nədir? Azalandır. Üz aşağı ox qoyacağım. Çünki bu intervalda x böyüdükcə y-in qiymətləri aşağı düşür. İndi sıfırdan müsbət sonsuzluğa baxaq. Sıfırdan sağa x artır. X artdıqca y-in də x-in artmağı ilə y-in də qiymətləri nə edir? Yuxarı qalxır. Yəni sıfırdan müsbət sonsuzluğa isə bu funksiya nədir? Artan funksiyadır. Onu da üzü yuxarı belə oxunan göstərəcək. Deməli f(x) bərabər x kvadrat funksiyası bu aralıqda azalandı, bu aralıqda isə nədir? Artandı. Başqa bir nümunə göstərək. Belə bir funksiyaya baxaq. Fx bərabərdir x-in kubu. Bu funksiyanın da qrafiki bildiyimiz kimi kub paraboladır. Əgər diqqət etsək, x artdıqca x-in qiymətinin sağa doğru artmağı ilə y-in də qiymətləri nə edir? Yuxarı qalxır. Deməli, bu funksiya bütün ədəd oxunda nədir? Artandır. Yəni, bu funksiyanın azalma aralığı yoxdur. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa funksiya nə edir? Artan funksiyadır. Bu aralığı da artandır. Əgər biz bu funksiyanın qarşısına mənfi atsaq, onda mənfi x kub funksiyasına baxsaq, fx bərabər mənfi x kuba baxsaq, onun da qrafiki bax, bu şəkildə olar və bu da qrafikdən göründüyü kimi nə edir? Ged-gedə qrafik aşağı düşür. Yəni, x-in artmağı ilə y-in qiymətləri aşağı düşür. Bu funksiya isə bütün ədəd oxunda azalan funksiyadır. Yəni, elə funksiyalar var ki, bütün ədəd oxunda ya artandı, ya azalandı. Bəzi funksiyalar da var ki, müəyyən intervalda artır, müəyyən intervalda azalır. Çox sağ olun, növbəti dərslərdə görüşəmədik. Əziz şagirdlər, xoş gördük sizi. Bugün biz 9-cu sinif Azərbaycan tarixi mövzularının təkrarının ikinci dərsini davam edirik. Mövzumuza keçməmişdən öncə son günlər sosial şəbəkələrdə Azərbaycan tarixinin önəmli hissələrindən biri olan tarixi Azərbaycan torpaqları, Qarabağın qədim adı, Arsaxın adı ilə bağlı sosial şəbəkələrdə yanlış məlumatlara aydınlıq gətirmək istəyirəm. Burada iki məqama diqqətinizi çatdırmaq istəyirəm. İlk olaraq, Arsaq sözünün Azərbaycan tarixi dərsliklərində işlənməsi yeni deyil. Müstəqillik dönəmindən başlayaraq Azərbaycanın milli dərsliklərində tarixi Azərbaycan torpaqlarının adları qeyd olunmuş, Azərbaycan tarixi ilə bağlı həqiqətlər əks olunmuşdur. Yəni, Arsaq sözünün dərslikdə işlənməsi yeni deyil, əvvəllər də vardı. Çox təəssüf ki, bugün gündəmə gətirilməsini anlamaqda çətinlik çəkirik. İkinci məqam isə Arsaq sözü çox təəssüf ki, ermənilərlə bağlayırlar. Lakin bu yalnız tarixi bilgisizliklə bağlı ola bilər. Çünki tarixi mənbələrlə tanış olan, tarixi məlumatları bilən hər bir kəs asanlıqla müəyyən edə bilər ki, Arsaq sözü Azərbaycan türk sözüdür və bu iki sözün birləşməsindən ər və saq sözünün birləşməsindən yaranmışdır. Nəzərinizə çatdırmaq istəyirəm ki, iddia edirlər ki, bu erməni sözdür, ancaq erməni dilində
Eləcə də digər qonşu dillərin heç birində bu sözün mənası yoxdur. Bu söz yalnız Azərbaycan türkcəsində izah olunur və Ərsaq adı ilə bağlıdır. Bu da bildiyiniz kimi hələ eradan əvvəl 1-ci minillikdə Azərbaycan ərazisində türk tayfaları, yeni türk tayfaları məskunlaşırlar və bu dövrdə Azərbaycanda olan türk tayfaları ilə qaynayıb qarışmağa başlayırlar. Bəs nədən əvvəllər adı Ərsaq, daha sonra isə Qarabağ adlanmağa başladı? Bu tarixi təcrübədə bir çox hallara rast gəlmək olar. Yəqin ki, siz Mesopotamiya ölkəsinin tarixini bilirsiniz. Əvvəllər burada məskunlaşan tayfanın adı ilə bağlı Şumer ölkəsi, daha sonralar isə Yunanca iki çay arası demək olan Mesopotamiya sözü işlənməyə başladı. Bu onunla bağlı idi ki, qədim zamanlarda hər hansı bölgənin adı ya burada məskunlaşan tayfaların adı ilə ya da hər hansı bir coğrafi xüsusiyyətləri ilə bağlı idi. Ərsaq sözünün də belə adlanması qədim türk tayfası olan Saq tayfaların adı ilə bağlıdır. Belə ki, qonşuluqda Balasakan, Sakasena kimi türk tayfalarının formalaşdığı Azərbaycan tarixi vilayətləri də var idi və Ərsaq olduğu kimi onlar da Balasakan, yəni Saq sözü ilə bağlı idi. Eləcə də Sakasena sözü də yenə də Saq tayfaların adı ilə bağlı idi. Beləliklə, aydın olur ki, Ərsaq sözü Azərbaycan türk sözüdür və bu yalnız və yalnız Azərbaycan xalqının formalaşmasında mühüm rol oynamış Saq tayfalarının adı ilə bağlıdır. İndi isə 10-cu sinif Azərbaycan tarixinin təkrar mövzularla bağlı davamına diqqətlə baxaq. Bildiyiniz kimi, 20-ci əsrin əvvəlləri Azərbaycan tarixi üçün önəmli bir dövrdür. Və bu dövrdə Azərbaycan tarixinin gələcək tarixinə böyük təsir göstərəcək mühüm dəyişiklikləri ilə əlamətləridir. Hər şeydən öncə, hələ ötən dərsimizdə qeyd etdiyimiz kimi, 19-cu əsrin ikinci yarısında Azərbaycanda başlanan milli azadlıq hərəkatı bu dövrdə yeni mərhələyə qədəm qoydu. Və bu mərhələnin əsas xüsusiyyətli təşkilatlanma mərhələsi idi. Bu mərhələnin mahiyyəti nə idi? Təşkilatlanma mərhələsində milli azadlıq hərəkatına rəhbərlik etmək üçün, ona istiqamət vermək üçün müxtəlif siyasi, ictimai təşkilatlar yaranmışdı. Bu təşkilatlardan biri də Azərbaycan xalqının görkəmli dövlət xadimi, marifçisi Məhəmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulmuş Müsəlman Gənclik Təşkilatıdır. Beləliklə, 20-ci yüzyılın əvvəllərində Azərbaycan tarixində ilk siyasi təşkilatlardan, ictimai təşkilatlardan biri olan Müsəlman Gənclik Təşkilatı yarandı. Daha sonra 1904-cü ildə yenə də Məhəmməd Əmin Rəsulzadə və onun ideya dostlarının rəhbərliyi ilə daha bir təşkilat, Hümmət Təşkilatı yarandı və bu təşkilatların məqsədi Azərbaycan xalqına qarşı Çar Rusiyasının müstəmləkəçi siyasətinə qarşı mübarizə aparmaq idi. Daha sonra Azərbaycan tarixində bir sıra siyasi partiyalarda yaranmağa başladı. 1905-ci ildə ilk milli partiya olan Qeyrət Partiyası yaranmışdı. Qeyd etmək lazımdır ki, bu partiya ilk dəfə olaraq Rusiyanın federasiya formasında təşkil olunmasını və Azərbaycan xalqına muxtariyyət verilməsini tələb etmişdi. Daha sonra isə 1906-cı ildə Difai Partiyası və 1907-ci ildə isə Müdafiə Təşkilatı yaranmışdı. Bu təşkilatların yaranması Azərbaycan xalqına qarşı Çar Rusiyasının vasitəçiliyi ilə və deməli onların təhriki ilə Azərbaycan xalqına qarşı soyqırım törədən erməni terror təşkilatına qarşı mübarizə aparmaq olmuşdu. 1911-ci ildə isə Müsavat, yəni Bərabərlik Partiyası yaranmışdı və bu partiya sonralar Azərbaycanın müstəqillik qazanmasında və müstəqil dövlətçiliyin bərpasında böyük rol oynamışdı. Qeyd etmək lazımdır ki, bu dövrdə Azərbaycanın bir çox görkəmli siyasi, ictimai xadimləri olmuşdu ki, onlar Azərbaycan xalqının maariflənməsində, siyasi cəhətdən təşkilatlanmasına mühüm rol oynamışdı ki, onlardan biri də Əhməd bəy Ağayev olmuşdu və Əhməd bəy Ağayev Difai Partiyasının yaranmasında böyük rol oynamış və onun rəhbəri olmuşdu. Azərbaycan xalqının milli azadlıq hərəkatı Çar Rusiyasını narahat etməyə bilməzdi. Ona görə də Çar Rusiyasının hakim dairələri Azərbaycan xalqının azadlıq hərəkatını yatırmaq üçün müxtəlif məkirli planlar hazırlamağa başladı və hər zaman olduğu kimi bu planların da mərkəzində
deməli, Çar Rusiyası üçün alet olan və bu məqsədlə 19-cu əsrin əvvəllərində Azərbaycana köçürülən ermənilər və onların terror təşkilatları olmuşdu. Ona görə də 1905-6-cı illərdə Çar Rusiyasının təhriki ilə erməni terror təşkilatları Azərbaycan ərazisində və qonşu ərazilərdə türk müsəlman əhaliyə qarşı milli qırğın fəaliyyəti həyata keçirmişlər və bu Azərbaycanın xəritədən də gördüyünüz kimi müxtəlif coğrafiyasını, müxtəlif ərazilərini əhatə etmişdi. Lakin Azərbaycan xalqı və onun görkəmli oğulları baxmayaraq ki, qüvvələr qeyri-bərabər idi, düşmənə ağır zərbələr endirdi və tezliklə düşmən təslim olmağa və qırğını dayandırmağa məcbur oldu. Bu dövrdə ermənilərin azərbaycanlılara qarşı qırğın siyasəti və Çar Rusiyasının müstəmləkə siyasəti Azərbaycanın milli demokratik hərəkatının qarşısını ala bilmədi və bu hərəkat genişləndi. Bu zaman milli burjuaziyanın lideri olan Hacı Zeynalabdin Tağıyev və milli ziyalılarımızın başçısı olan Əli Mərdən bəy Topçubaşovun fəaliyyəti bu hərəkatın genişlənməsində mühüm rol oynamışdı. Və təsadüfi deyil ki, Əli Mərdən bəy Topçubaşov Azərbaycan xalqının istəklərini tələblər şəklində Çar hökumətinə çatdırmaq üçün ərz hallar yazmışdı və bu ilk Azərbaycan xalqının hökumət qarşısına qoyduğu ilk proqram tipli sənəd olmuşdu. Və Azərbaycan ziyalıları yalnız Azərbaycan xalqının deyil, Rusiyada yaşayan bütün müsəlmanların milli azadlıq hərəkatında öndə olmuş qüvvələrdən biri olmuşdu və onlar bu zaman bütün Rusiya müsəlmanlarının birləşdirməyə çalışırdılar. Bu istiqamətdə mübarizə apardılar və məhz Azərbaycan ziyalıların böyük rol oynadığı Rusiya müsəlmanlarının qurultayı 1905-6-cı illərdə keçirilmiş və bu zaman bütün Rusiya müsəlmanları vahid qüvvə şəklində mübarizə aparmağı qərara almışdılar. Və məhz bunun nəticəsində Şimali Azərbaycan Rusiya müsəlman xalqlarının azadlıq hərəkatının mərkəzinə çevrildi. Mərdən bəy Topçubaşov isə Rusiya müsəlmanlarının milli azadlıq hərəkatının lideri oldu. 20-ci əsrin əvvəllərində Azərbaycan iqtisadiyyatında vəziyyət necə idi? Bildiyiniz kimi 19-cu əsrin ikinci yarısı 20-ci əsrin əvvəllərində Azərbaycan iqtisadiyyatında əsas xüsusiyyətləri müəyyən edən sahələrdən biri neft sənayesi olmuşdu. Və 20-ci əsrin başlanğıcında dünyada istehsal olunan neftin yarıdan çoxu Bakıda istehsal olundu və Bakı dünyanın neft mərkəzi idi. Lakin 1900-1903-cü illərdə dünya iqtisadi böhranı Azərbaycan iqtisadiyyatına, xüsusilə neft sənayesine olduqca böyük təsir göstərdi. Və nəticədə 20-ci əsrin əvvəllərində Azərbaycan dünya neft istehsalında ikinci yerə çıxdı və Amerika Birləşmiş Ştatları birinciliyi ələ keçirdi. Bunun müxtəlif səbəbləri var idi. Bu səbəblərdən biri, deməli, bu zaman Azərbaycanda insanların böyük rol oynaması və onlar istehsalı qəsdən aşağı salaraq neftin qiymətinin qalxmasında maraqlı idilər. Həmçinin qabaqcıl texnologiyaların istifadəsində lənglik Azərbaycan neft sənayesinin öz mövqeyini itirməsinə tədricən səbəb oldu. 20-ci əsrin əvvəllərində Azərbaycan iqtisadiyyatının digər önəmli sahəsi olan aqrar sahədə də bir sıra islahatlar keçirilmişdi ki və bu islahatların da keçirilməsində əsas səbəblərdən biri Azərbaycan xalqının mübarizəsi dayanırdı və bu mübarizənin nəticəsində Çar Rusiyası 20-ci yüzilliyin əvvəllərində bir sıra aqrar islahatlar keçirməyə məcbur oldu. Və bu islahatlardan biri 1900-cü ildə dövlət kəndlərinə icma torpaqlarına nəsli istifadə hüququnun verilməsi oldu. Və qeyd etmək lazımdır ki, əgər 19-cu əsrin ikinci yarısında sahibkar kəndləri ilə bağlı bir sıra islahatlar keçirsə də dövlət kəndləri ilə bağlı heç bir tədbir görülməmişdi. 1903-cü ildə bu qanunun davamı olaraq kəndlilərin nəsli istifadəsinə keçən torpaqların sərhədlərinin müəyyən edilməsi haqqında əsasnamə qəbul edilmişdi. Və 1912-ci ildə Cənubi Qafqaz quberniyalarında torpaqların məcburi satın alınması haqqında qanun qəbul edildi. Bu qanunun qəbul edilməsi 1870-ci il islahatının yarımçıq qalması və kəndlilərə verilməsi nəzərdə tutulan pay torpaqlarının onların mülkiyyətinə keçməməsi ilə bağlı idi. Azərbaycan tarixində Cənubi Azərbaycanın da özünə məxsus yeri vardı. 20-ci əsrin əvvəllərində Cənubi Azərbaycanda hansı tarixi proseslər baş verirdi? Məlum olduğu kimi 20-ci yüzilliyin əvvəllərində
Qacarlar dövləti siyasi və iqtisadi cəhətdən zəifləmiş və qonşu dövlətlər xüsusilə İngiltərə, Rusiya burada möhkəmlənməyə çalışırdılar və bu da xalqın narazılığına səbəb olurdu. Ona görə də 1905-1911-ci illəri əhatə edən azadlıq hərəkatı başladı. Bu hərəkat bəzən tarixdə məşrutə hərəkatı da adlanır, çünki 1905-11-ci illər azadlıq hərəkatının əsas tələblərindən biri məşrutənin, yəni konstitusiyanın qəbul olunması olmuşdu. Və xalqın narazılıqlarının qarşısını almaq üçün 1906-cı ildə Şah hökuməti konstitusiyanı qəbul etməyə məcbur oldu. Lakin yeni gəlmiş Şah bu konstitusiyanı imzalamaqdan imtina etdikdə 1907-ci ildə Azərbaycan xalqının qəhrəman oğlu Səttar xanın başçılığı ilə silahlı üsyan baş verdi. Və bu silahlı üsyan hərəkatın taleyində böyük rol oynadı. 1911-ci ildə müstəmləkəçi dövlət olan Çar Rusiyasının müdaxiləsi ilə Səttar xanın başçılığı ilə Milli Azadlıq Hərəkatı yatırıldı. 20-ci yüzilliyin əvvəllərində nəinki Azərbaycan, həmsinin dünya tarixində böyük dəyişikliklərə səbəb olan bir hadisə baş verdi. Bu, Birinci Dünya Müharibəsi hadisəsi idi. Bildiyiniz kimi, Birinci Dünya Müharibəsində azərbaycanlılar da iştirak etmişlər və azərbaycanlılar əsasən tərkibində olduğu Çar Rusiyasına xidmət edirdilər və bu zaman azərbaycanlılardan ibarət xüsusi hərbi hissə də yaranmışdı. Bu, Tatar süvari alayıdır və Birinci Dünya Müharibəsi illərində azərbaycanlılardan ibarət olan bu hərbi hissə böyük qəhrəmanlıqlar göstərmişdi və Rusiyanın hərb xadimləri onların fəaliyyəti haqqında geniş məlumat vermişdilər. Bəs Azərbaycanın oğulları Birinci Dünya Müharibəsində necə iştirak etmişdi? Əlağa Şıxlinski Rus artilleriyasının Allahı adlanır və təsadüfi deyil ki, Çar tərəfindən Rusiya İmperiyasının paytaxtı Peterburqun toplarla müdafiəsi məhz Əlağa Şıxlinskiyə tapşırılmışdı. Və müharibənin sonuna doğru artıq o, ordu komandanı kimi mühüm hərbi vəzifəyə gətirilmişdi. Digər Azərbaycanın böyük sərkərdəsi olan Səməd bəy Mehmandarov 1914-cü ildə Lodz əməliyyatında almanlara zərbə endirərək iki rus ordusunun mühasirəyə alınması rüsvayçılığından qurtarmışdı. Və Hüseyin xan Naxçıvanski isə Birinci Dünya Müharibəsi illərində süvari diviziyasına komandanlıq etmişdi. Daha sonra İbrahim Ağa Vəkilov qərargahda döyüş xəritələrinin hazırlanmasında mühüm rol oynamışdı. Və ilk Azərbaycanlı hərbi təyyarəçi olan Fərux Ağa Qayıbovun da Birinci Dünya Müharibəsində qəhrəmanlığı misilsiz olmuşdu. 1917-ci ildə Rusiyada Fevral İnqilabı baş verir və Fevral İnqilabı nəticəsində Romanovlar sülaləsi devrilir və Rusiyada mütləqiyyət ləğv edilir. Rusiya imperiyasına daxil olan bir çox xalqlar kimi Azərbaycan xalqının azadlıq hərəkatı da yeni mərhələyə qədəm qoyur. Bu yeni mərhələnin xüsusiyyətləri nələrdir? İlk olaraq demokratik ziyalılar bu hərəkata rəhbərlik edirdi. Əhalinin daha geniş təbəqələri bu hərəkata qoşulmuşdu. Milli qüvvələr açıq fəaliyyətə başlamışdı. Bildiyiniz kimi, Azərbaycanlılara qarşı, onların siyasi təşkilatlanmasına qarşı Çar Rusiyası kəskin müqamət göstərir, onun qarşısını almağa çalışırdı və 20-ci yüzyılın əvvəllərində yaranmış bir sıra təşkilatlar gizli fəaliyyət göstərməyə məcbur olurdular. 1917-ci il fevral inqilabından sonra Azərbaycan siyasi təşkilatları açıq fəaliyyət göstərməyə başladı və beləklə Azərbaycan Milli Azadlıq Hərəkatında yeni mərhələ başladı. Və bu zamanda Çar Rusiyasının istifadə etdiyi ənənəvi üsuldan yeni hakimiyyət orqanları da istifadə etməyə başladı. Yenə də onların əlində alətə ermənilər və onların terror təşkilatları çevrildi. 1918-ci ildə Azərbaycanda türk müsəlman əhaliyə qarşı soyqırımlar həyata keçirildi və bu soyqırımların məqsədi nə idi? İlk olaraq Bakını işğal etmək və onun neftinə sahib olmaq, Müsavat Partiyasının sosial bazasını məhv etmək, çünki 1917-ci ildə keçirilən seçkilərdə Bakıda Müsavat Partiyasının böyük siyasi qüvvə olduğu aşkara çıxdı və bu da Rusiyanın və ermənilərin işğalçı və müstəmləkəçi siyasəti üçün böyük maniyyə idi. Və nəhayət, azadlıq mübarizəsinə divan tutmaq, Azərbaycan xalqının azadlıq mübarizəsini yatırmaq və onun milli dövlətini bərpa etmək istəyinin qarşısını almaq deməli bu soyqırımların məqsədi idi. Bildiyiniz kimi
Azərbaycanın bir çox bölgələrində, Bakıda, Şamaxıda, Qubada, Lənkəranda, Salyanda, Kürdəmirdə Azərbaycan xalqına qarşı qırğınlar törədildi. Və bu qırğınların qarşısını almaq Azərbaycanda müstəqil dövlətçiliyin bərpasını zəruri etdi. Və nəticədə uzun mübarizədən sonra 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyəti yarandı. Beləliklə, Azərbaycanın qədim və zəngin dövlətçilik ənənələri bərpa edildi. Azərbaycan müstəqilliyi necə qazanıldı? Bildiyiniz kimi, Rusiyada fevral inqilabından sonra müvəqqəti hökumət yaranır və müvəqqəti hökumətdən sonra o çevriliş nəticəsində devrilir və Sovet hakimiyyəti yaranır. Azərbaycan xalqı da bu mübarizənin içərisində olur və nəhayət 1918-ci il mayın 27-sində Azərbaycanın görkəmli ziyalıları Azərbaycan Milli Şurasını yaradılar və bu Milli Şuranın sədri Məhəmməd Əmin Rəsulzadə olmuşdu. Və Milli Şura 1918-ci il mayın 28-də Azərbaycan xalqının müstəqilliyinin hüququ əsası olan istiqlaliyyət bəyannaməsini verir və bununla da Azərbaycan xalqının müstəqilliyinin hüququ təminatı olur. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyətinin ilk hökuməti təşkil edilir və bu hökumətə Fətəli xan Xoyski başçılıq edir. Azərbaycan dövlətinin yaranması, Azərbaycan dövlətçiliyinin bərpası olduqca çətin və mürəkkəb bir şəraitdə baş vermişdi. Bu zaman vaxtilə Çar Rusiyası tərəfindən silahlandırılmış, sonradan Sovet hökumətinin əlində alətə çevrilən ermənilərin böyük hərbi qüvvələri vardı. Həmçinin Rusiyada yeni yaranmış Sovet Rusiyası Azərbaycanın müstəqilliyi ilə barışmaq istəmirdi və Azərbaycan xalqı müdafiəsiz qalmışdı və yenə də qardaş Türk xalqı və Osmanlı dövləti Azərbaycan xalqı ilə birgə mübarizə aparmağa başladı. Bunun da Osmanlı dövləti ilə sülh və dostluq müqaviləsinin bağlanmasında xüsusi əhəmiyyəti oldu və 1918-ci il iyunun 4-də Batum müqaviləsi imzalandı və bu müqavilənin şərtlərinə görə Osmanlı dövləti Azərbaycana hərbi yardım göstərməli idi. Nəticədə Azərbaycan və Türk hərbi qüvvələrinin birləşmiş fəaliyyəti nəticəsində gərgin döyüşlərdən sonra 1918-ci il sentyabrın 15-də Bakı azad edildi və Məhəmməd Əmin Rəsulzadənin təbirincə desək, baş bədənə qovuşdu və bununla da Azərbaycanın müstəqilliyi qəti olaraq möhkəmləndi və bu döyüşdə Nuru Paşanın başçılığı ilə Osmanlı ordusu və Azərbaycanın görkəmli sərkərdələri Ələğa Şıxlinski, Həbib bəy Səlimovun başçılığı ilə Azərbaycan hərbi qüvvələri də mühüm rol oynamışdı. Baxmayaraq ki, Azərbaycan hərbi qüvvələri hələ formalaşma mərhələsində idi və 1918-ci il iyunun 26-sında Azərbaycan Milli Ordusu yaradıldı və Milli Ordunun yaradılmasında Səməd bəy Mehmandarov, Ələğa Şıxlinski mühüm rol oynamış və Qarabağ və Naxçıvanın müdafiəsi Azərbaycan Milli Ordusunun qəhrəmanlıq sərnaməsini təşkil etmişdi. Və təsadüfi deyil ki, 1920-ci ilin mart-aprel aylarında Azərbaycan Milli Ordusu Həbib bəy Səlimovun başçılığı ilə erməni daşnaq qüvvələrini darmadağın etdi və Azərbaycan torpaqlarını azad etmişdi. Azərbaycan Xalq Cumhuriyyəti digər sahələrdə də mühüm tədbirlər həyata keçirdi. Türk müsəlman dünyasında ilk dəfə olaraq qadınlara kişilərlə bərabər hüquqlar verildi, qadınlara seçib-seçilmək hüququ verildi. Milli pul vahidi dövriyə buraxıldı və Bakı Dövlət Universiteti təşkil edildi və bu da Azərbaycanın elm və mədəniyyət sahəsində gələcək inkişafının təməlini qoydu. İndi isə tapşırıqla tanış olaq. Sizə 20-ci əsrin əvvəllərində Şimali və Cənubi Azərbaycanda baş vermiş mühüm dəyişikliklərlə bağlı cədvəli təqdim edirəm və bu cədvəldə siyasi, iqtisadi və mədəni sahədə baş vermiş mühüm dəyişiklikləri müəyyən edib qeyd etmək xahiş olunur. Diqqətinizə görə təşəkkür edirəm və yeni dərslərdə görüşmək ümidi ilə.